sülh məramlı missiyasının nəzarətində olan torpaqlara da azərbaycanlılar qayıtmalıdırlar, qayıdacaqlar. Noyabrın 10-da imzalanmış bəyanatda bu göstərilir. Bəli, bu bir qədər zaman tələb edəcək, birgə səylər tələb edəcək, amma bu qaçılmazdır. O cümlədən Xocalıya da biz qayıdacağıq, başqa yolu yoxdur. Və Ermənistan tərəfi də bunu anlamalıdır. Süni əngəllər yaradmaq istəsə, ancaq özünə zərbə vurmuş olar. Bununla da dövlət başçısı ictimai rəydə manipulyasiya edilməyə çalışılan məsələlərə aydınlıq gətirməklə yanaşı, Ermənistanda revanşist xülyalarla yaşayan radikallara da mesaj göndərmiş oldu. Mən düşünürəm ki, bu çox mühüm bir məsələ idi. Çünki qələbəmizə kölgə salmaq istəyənlər, onun əhəmiyyətini kiçiltmək istəyənlər bu prosesi manipulyasiya etməyə cəhd göstərirlər. Əlbəttə ki, bu müəyyən bir prosesdir. Bu proses mərhələ-mərhələ icra olunur. Xocalıya və digər ərazilərimizə qayıtmaq məsələsi də üçtərəfli qaydada razılaşdırılıbdır. Bu qələbə həm bugünün, həm gələcəyin qələbəsidir, zəfəridir və bu qələbənin memarı həm informasiya müstəvisində, həm hərbi müstəvidə, həm ictimai, siyasi, diplomatik müstəvidə Azərbaycan prezidentidir, onun ordusudur. Xankəndində və hazırda ermənilərin yaşadığı digər Azərbaycan torpaqlarında təxribat xarakterli hərəkətlər gözlənilərsə, Ermənistana adekvat cavab veriləcək. Qarabağda Azərbaycan qanunları və Azərbaycan bayrağı altında yaşamaq istəyən erməni sakinlərə gəlincə... Təbii ki, onlar Azərbaycan dilində danışmalıdır, Azərbaycan dilini öyrənməlidir. Və onlar bizim dövlətimizin vətəndaşları olaraq, digər deməli etnoslar kimi Azərbaycanda harmoni şəkildə yaşayacaqlar. Necə ki, digər etnosların heç bir problemi yoxdur, onların da heç bir problemi olmayacaq. Necə ki, bu günləri Azərbaycanda minlərlə erməni yaşayır və onlar özlərinə qarşı heç bir diskriminasiya hiss eləmirlər. Bu reallıqda Ermənistanın elə də geniş alternativləri yoxdur. Ya məlum yol, əməkdaşlıq yolu, alt tərəfli formatda iştirak, kommunikasiyaların bərpası, biraz da açıq desək, 10 noyabr sənədində əldə edilmiş razılaşmaların sona qədər icra edilməsi. Ya da ki, qarşı durma mühitinin daha da dərinləşdirilməsi və bu Ermənistanın sonunun başlanğıcı ola bilər. Ermənistan bir daha anlamalıdır ki, diversant qruplar heç bir halda hərbi əsir sayılmır. Onlar təxribatçı və terrorçulardır. Odur ki, revanşist düşüncələrlə yaşayan radikallar prezidentin bir neçə gün əvvəl keçirdiyi mətbuat konfransından yaxşı-yaxşı dərs çıxarmalıdır, deyə millət vəkilləri əlavə etdilər.